Əziz dostlar, bugün biz Mingəçevir şəhərindəyik. Növbəti bir yarışı keçirəcəyik bugün bu şəhərdə. Qol güləşi yarışı olacaq. Ağdam rayonundan pəhlivanımız Fariz bəy bizimlə birlikdə gəlibdir. Görək onun qolunu yıxan olacaqmı? Əgər doğrudan da Fariz bəyə güc gələn olsa, bizdən 5 manat əldə edəcək. Bəli. Bu yarışın qalibi yenə də Farizdir. Fariz 15 manat alalım gəl. Simur Fariz start. Oy yaman. Bəli. Fariz hələ ki lider eləyir. Simur. Спасибо большое, Simur. Təşəkkürlər. Bəli, əziz dostlar. Əziz dostlar, Mingəçevirdə növbəti yarışımız qol güləşi yarışmasıdır. Pəhlivanımız Ağdamdan gəlibdir, Fariz. Salam, xoş gördük sən Fariz. Salam, xoş gördük. Bugün Farizlə biz müəyyən Mingəçevir sakinləri ilə qol güləşi aparacaq, əziz dostlar. İndi görək, bu qardaşımız hardandır? Oğuz Rayonbaş sakinləm, adım Şahindir. Şahin, səncə pəhlivanımız Farizin qolunu yıxa biləcəksən mi? Mən qismət. Yoxlaya. Yoxlaya? Hə, yoxlaya. Onda getdik. Bu meydan, bu da şeytan. Davam, başladı. Bəli, əziz dostlar. Bizim pəhlivan hələ ki öndə gedir. Təşəkkür edirəm sən də bizim yarışda iştirak elədiyinə görə. Əziz dostlar, növbəti yarışımız keçir Elvinlə, ondan 5 manatı alırıq. Bu yarışın pəhlivanı Fariz isə 10 manat qoyur. Əgər Elvin aparsa 15 manatı qazanır, Fariz aparsa Elod 15 manat qazanır. Şəx, başlayırıq artıq. Hazırlıq işlərin görün, hazırlıq geçsin. Əziz dostlar. Bir, üçə qədər sayacam, üç olanda gedəcəyik. Bir, iki, üç. Bəli. Bəli. Bu yarışın qalibi yenə də Farizdir. Fariz, 15 manat alalım da qardaş. Allah Allah, bu məndədir. İkinci yarış. Sağlamlar. 15 manat Fariz sənindir, buyur. Allah sizi pəhlivan olmuşsun. Sən götür, gəl, yox. 5 qoy ancaq. 20 manat. 20 manat. Əziz dostlar, bizim növbəti bir qruqumuz yanarı Mingəçevir şəhərində. İndi biz yaxınlaşırıq pəhlivana. Ağdam rayonundan gəlmiş Fariz bəy ilə görüşəcək. Bizim iştirakçımızın adı nədir? Bilmir, rus dilə. Simur, Simur. Kaq zavu? Simur Kerimov. Simur Kerimov. Xoş gördük. Piyat manat. Ama ben veririm. Piyat manat. Ver. Fariz, sen de ver. Fariz, piyat manat. Piyat manat, Fariz. Simur, kim qalib gəldi? 10 manat apar da. Davay. Davay et. Aha.
Mən start verməmiş başlamayın zəhmət olmasa. Əziz dostlar, qaydaya görə qayda belə olacaq. Yox, hələ yox. Hələ yox. Start deməmiş. Qayda belə olacaq. Hər iki iştirakçı əlin qoyur bax bura, gücünü burdan tənzimləyir və başlayır. Elə isə Simur Faris start. Oy aman. Stop, stop, stop. Stop. Apardı da. Ehtiyac var ki. Dəymədi. Dəymədi. Yaxşı. Kameraya baxar olana. Nədən başlayırıq? Stop. Bəli. Fariz hələ ki lider eləyir. Simur. Kruta, bro, davay. Spasiba başaya, Simur. Təşəkkürlər. Bəli. Ver. Ver, ver, ver. Pəhlivanın özünə ver. İkisində, ikisində. Bilirdim şunu cəlimə. Belə belə güləşdir. Atanın pulunu ver. Atanın pulunu ver. Ay, sağ ol. Adınız zəhmət olmasa? Adım Aydın. Aydın. Aydınla Ağdam pəhlivanı Fariz yarışı, növbəti yarış keçirilir Mingəçevir şəhərində. 10 manatı səndən alaq, çünki 10 manatlıq mübarizədir. Kim uddu 20 manatı aparır, o isə məndə də əziz dostlar. Mən 3-ə kimi sayacam, 3-də artıq başlayacaqsınız. 1, 2, 3. Sonda. Sonda bizim Ağdam pəhlivanın qolunu hansı rayondan? Hansı rayon? Quba rayonundan Aydın apardı. 20 manat sənindir. Buyur. Gedək, başla, bir. Bir dənə də şans ver. Uduzdun, nə deyə bilərsən? Fariz, bugün çox maraqlı yarış keçirdi. Təşəkkür edir birinci bizim təklifimizi qəbul edib bizimlə birlikdə Mingəçevirə gəldiyinə görə. Səncə sənin qolunu niyə yıxa bilmədilər? Nə çatışmadı səninlə güləşən pəhlivanlarda? Nə deyim, gəldim ki, mən yarışlarda iştirak edirəm. Bir balaca texnikam üstün olduğuna görə maik oldular. Amma belə yaxşı idmançılar da var idi. İnşallah başqa rayonlarda yenə yoxlayacaqda görəndək istəyir. Rusiyadan olan tamaşaçılarımız nə deyə bilərsən bu ayda Rusca amma. Ребята, занимайтесь армрестлингом. Что? Хороший стиль жизни. Son bir gol hərəkəti və onunla yekunlaşdıraq. Давай, давай.